Bugünə kimi paltarlarımı çox yanlış məhsullarla yumuşam. Ona görə də nə ləkələr gedirdi, nə də ki paraşok köpüklənirdi. Sonda biləcəksiniz ki, niyə. Sizi bilmirəm, amma mənim əlimə pul düşən kimi ilk alacağım ev üçün təmizlik məhsulları olur. Onları aldıqda bir başqa xoşbəxtlik və rahatlıq gəlir ki mənə, gəl görəsiniz. Hər yerdə gördüyünüz qiymətdən 2 qat aşağı orijinal məhsullar satılan mağaza tapmışam. Qiymətləri gördükcə şoka düşürdüm ki, niyə bu mağazanı mən çoxdan kəşf etməmişəm. Bu mağazada yox sözü yoxdur. Bir xanım üçün nə lazımdırsa hər şey var. Hər cürə çeşid şampunlar, sabunlar, paraşoklar, ağardıcı məhsullar, uşaqlar üçün bezlər, salfetlər, saç boyaları, bir sözlə hər şey var. Aylıq ev üçün olan alış-verişinizin hamısını buradan ala bilərsiniz. Üstəlik bütün məhsullara 15% endirim də var. Bundan sonra siz məni bu mağazada tez-tez görə bilərsiniz. Həm qiymət baxımından, həm də keyfiyyət baxımından buranı çox bəyəndim. Bax sizə bu məhsulu dönə-dönə tövsiyə edirəm. Bu balaca məhsulun keyfiyyətini görsəz siz də mənim kimi deyərsiniz. Bu balaca gücü ilə paltarları gül kimi tərtəmiz edir. Bol köpükdə yuyur. Qoxusu isə ailəmə yayılır. Bundan mütləq bura gəlsəz almağı düşünün. Mağazanın adı Təmiz Evim. Evinizin təmizliyi üçün bu mağazanı sizə tövsiyə edirəm. Mən də evim üçün biraz alış-veriş etdim. Onu da deyim ki, burada çox fərqli və axtarıb tapa bilmədiyimiz bizə lazımlı bir çox məhsullar da var. Ünvan da çox rahat yerdə idi. Həzəstanov metrosunun yanında. Burada videoda da rahatlıqla görə bilərsiniz. Əgər ki bir dostunuz belə bir yer axtarırsa, mütləq ona da göndərin.